Bir çox sevinirik ki, artıq şəcara verilişi hamımız tərəfindən sevilib. Bunu biz sizin zənglərdən, telefon zənglərindən və bizə göndərdiyiniz məktublardan görürük. Və sevindirici haldır ki, hal-hazırda gənclərimiz öz keçmişləri ilə, soyadları ilə, şəcərələri ilə çox maraqlanırlar. Və həmçinin müxtəlif şəcərələr haqqında bizə suallar göndərirlər. Və xahiş edirlər ki, onlar haqqında geniş məlumat verək. Və bu xahişlərini yerinə yetirib, biz bugün sevimli yazçımız Qılman Musayevin mənzilindəyik. Qılman Musayevi hamını çox gözəl yazçı kimi tanıyırsınız. Həmçinin Qılman müəllim nəinki yazıcı, həm də ki, bir çox şəcərələri araşdırır. Bu mövzuda onun Bakı və Bakılılar kitabı da nəşirdən çıxıb. Yəqin ki, siz bu kitabı oxumusunuz. Amma bizə bu gün maraqlıdır ki, Qılma müəllim düzdür, bir çox şəcərələri araşdırıb, onlardan yazıb. Həmçinin bu gün biz çalışacaq ki, onu öz şəcərəsi haqqında da məlumat alaq. Qılma müəllim, mən bu gün çox sevindim ki, sizinlə bu gözəl yaz günündə, elə sizin mənzilinizdə da görüşdük. Düzdür, mən çoxdan sizinlə istəyirdim ki, görüşüm, söhbət edək. Bir yazçı kimi, bir insan kimi, amma biz həm də ki, qonşu olmuşuq neçə illər və mənim haradasa uşaqlıq xatirələrim yadıma düşdü. Həm də ki, mən o vaxtdan bilirdim ki, siz həmişə nəinki əsərlə, həm də ki, şəcərələrdən siz yazırsınız, maraqlanırsınız, araşdırırsınız və bugün çox yaxşı olardı ki, həmin o şəcərələr haqqında siz özünüz məlumat verərdiniz, hansı şəcərələr araşdırmışsınız? Düzdür, mən ədəbi yaradıcılıqla yanaşı olaraq, eyni zamanda Bakının tarixi ilə çox maraqlanmışam. Qədim dövrlərdən başlayaraq, ta bugünə qədər Bakıda baş verən hadisələr, Bakıda yaşayan insanlar, Bakıda yaşayan müxtəlif qrup alışmaları mən araşdırmaqla məşğul olmuşam. Bakıda bir sıra sülalələr yetişib. Məsələn, Bakı Xanovlar sülaləsi, məsələ, Dadaşovlar sülaləsi, nə bilim, Əclər Bey sülaləsi və s. bir sıra Bakıda sülalələr olub. Ancaq çox təəssüf ki, bu Sovet hakimiyyəti dövründə, keçən bu 70 il müddətində bunların heç biri araşdırılmayıb, heç maraqlanmayıblər və hətta bunu ümumiyyətlə bir mövzu kimi, elmə daxil olan bir mövzu kimi qəbul etməyiblər. Həmişə bunlar arxa planda qalıb, unudulub və hətta onunla məşğul olanlar, məşğul olan adamlara çox zaman ləkə yaxıblar ki, bunlar kimdir ki, bunların tarixi ilə, bunların şəcərəsi ilə məşğul olursa. Hacı Ağa neft məsələsindən məşğul olmayıblar. Bunlar əsas itibarilə ticarətlə, dənizçiliklə və Bakıda evlər, imarətlər tikməklə məşğul olublar. Haşıq Xali də qardaşı kimi onun şəhərdə bir sıra mülkləri var. Əvvəl onu deyim ki, bu Bakı varlıları, Bakı milyonerləri başqa milyonerlərdən fərqlənirlər. Hansı milyonçunun götürüsü götürün, onun həyatını tanış olanda görəcəksiniz ki, adi fəhləlikdən, hətta bəzən nöşəkçilikdən böyük milyoner dərəsindən qalxırlar. Məsələn, Tağıyev bənnalı qalırdı, palçıq daşıydı. Musa Nağıyev saman satırdı. Muxtarov Şükatur şey, nə deyirlər nə? Malakeş işləyib. Elə bu tədbirdə jurnalist Hacı Hafizin Dadaşovlar haqda dediyi fikir bu mənada maraqlı oldu. Baxmayaraq ki, Hacı Xəlinin böyük qardaşı Hacac ağa dövlətli idi və onun hər imkanı var idi qardaşına qarşı. 7 ilə yaxın qardaşını gəmidə fəhlə şəklində işlədir. Onu zəhmətə alışdırır.
Və başa salıb ki, halal zəhmətlə qazanan pul heç vaxt bitməz. Keçən dəfə biz elə özümüz Dadaşovların, deməli Hacı Şıxəlinin məzarının açılışında biz olduq Cümə Məşidində. Mən bilirəm ki, siz onlar haqqında maraqlı məlumatlara maliksiz, araşdırmış. Bəli, mən iştirak eləmişəm. Çıxış elədiniz. Siz bilirsiniz ki, hələ inqilabdan çox qabaq, yəni oktyabr inqilabından çox əvvəl, Nikolay zamanında belə, Bakı öz varlıları, öz milyonçuları ilə tanınırdı. Bakı, Peterburq, Moskva şəhərini istisna etmək şərti ilə köhnə esteri torpağında öz milyonçularının sayı etibarilə birinci yerdə gedir. Və bu milyonçular sırasında Dadaşovlar sülaləsi böyük yer tutur. Martın 26-sında Hacı Şıxəlinin məzarının açılışında Dadaşov sülaləsinin nümayəndələri, yazıçı və jurnalistlər iştirak etdilər. Bu tədbirdə Hacı Şıxəlinin xeyriyyə işlərindən çox danışıldı. Deyildi ki, Hacı Şıxəli bu işlərlə yanaşı, qədim Cümə məscidinin yerində yenisini tikdirib. Elə buna görə də onun cənazəsi Cümə məscidinin girəcəyində dəfn olunub. Hacı Şıxəlinin nəticəsi, Fərid müəllim, Hacı Ağa Dadaşovun nəticələri, Ofeylə xanım tədbir iştirakçılarına öz minnətdarlıqlarını bildirdilər. Tədbirin sonunda Hacı Şıxəlinin ruhuna fatihə verildi. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin, Er-Rahman, Rahim, Maliki, Yomiki, İyyâke nâbdü ve İyyâke nestaîn, İhdine sırâta müstakîm, sırâta lezîne en'amte aleyhim, gayril mağdûbi aleyhim ve lezzâlin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahu semed, lem yelid ve lem yulid ve lem yekun lehu kufuwen. Allahümme salli ala Muhammed. Dedim ki, sizin öz şəcərənizdədir. Tamaşaçılarımız maraqlanır. Bəlkə bir qədər də öz şəcərənizdən deyəsiz. Kimlərdənsiz, kökünüz hardadır? Deyərəm, düzdür, mənim şəcərəm bu başı milyonlarının şəcərəsi ki, maraqlı ola bilməz, dolğun ola bilməz. No, hər halda var da şəcərəm, onu mən qeyd eləyə bilərəm. Mənim əslən Mərdəkan kəndindənəm. Atam Hacı Tıbala əvvəlcə xərratlıq məşğul olub, sonra Mürtüz Muxtarovun bağı vardı. Onun yanında işləyib, varlanıb, özü hətta savadsız mühəndisdir. Binalarda tikdirməkdə o ustadır, savadsız mühəndisdir. Ancaq özü başıdan döyüldü. Mənim atamın nəsli Dağıstanın Teymürxan Şuradan gəlib. Atamın babası Qurbanəli oradan gəlib. Bunlar bu ip kəndi üstündə oynayanlar var, bir sıra onlardan uçlanmışlar və bu da kəndi üstündə oynayanda yıxılıb, ayağını sındırıb. O vaxtdan qalıb deyim, mən də yüzüm yoxdur Dağıstana dönməyə, mən hələ burada qaldım. O vaxtdan onlar qalıblar, bu nəsi döyür. Hətta mənim dostlarım, Məmməd Rahim, başqaları deyirdi, bu kəndir, kəndir, bazı nəvəsidir, zarafatla mənə sataşırlar.